İqtisadiyyat və Dayanıqlı İnkişaf Nazirliyi və Gürcüstanda İstehsalat Agentliyi grantlar verməyi davam etdirir. Mikro və kiçik sahibkarlığa dəstək proqramı çərçivəsində Gürcüstan vətəndaşı olan yetkinlik yaşına çatmış istənilən şəxs iştirak edə bilər. Sadəcə həmin şəxs istər ölkənin müxtəlif bölgələrində, istərsə də Tbilisidə yeni və yaxud artıq mövcud olan biznesini inkişaf etdirmək niyyətində olmalıdır. Bəyanatı doldurmaq üçün Grants Enterprise G web sayfasına daxil olun və onun vasitəsilə qeydiyyat linkinə keçin. Telefon nömrəsi sahəsinə mobil telefon nömrənizi yazın. Nömrənizə SMS verifikasiya kodu gələcəkdir. Elpoç sahəsinə aktiv elektron ünvanınızı daxil edin. Parolunuzu daxil edin və onu təkrarlayın. Sonra qeydiyyat düyməsini basın. Qeydiyyat düyməsini basdıqdan sonra bir pəncərə açılacaq. Həmin pəncərədə bir istehlakçı kimi verifikasiya verməlisiniz. Verifikasiya üçün mobil telefonunuza SMS şəklində göndərilmiş müvəqqəti koddan da istifadə edə bilərsiniz. Buna alternativ olaraq verifikasiya üçün Elpoçta aldığınız linkdən də faydalana bilərsiniz. Əgər 30 dəqiqə müddətində linki ala bilməsəniz, spam şöbəsinə baxın. Verifikasiyanı keçdikdən sonra biznes ideyanın qeydiyyat forması sizin üçün açılacaqdır. Xahiş edirik, bəyanat formasının hər bir sahəsini doldurmağın icbari olduğunu nəzərə alasınız. Əks təqdirdə onu submit edə bilməyəcək və göndərə bilməyəcəksiniz. Bəyanatın qeydiyyatdan keçməsi üçün ilk növbədə 11 nişanlı şəxsi nömrənizi və doğum tarixinizi daxil etməlisiniz. Bir neçə saniyədən sonra sistem şəxsi verilmişlərinizi avtomatik generasiya edəcəkdir. Bundan sonra biznesi həyata keçirmək yerinə doldurmalısınız. Bölgəni, bələdiyyəni, statusu və qəsəbəni müvafiq damaya tıklamaqla seçə bilər və yaxud sizin üçün arzu olunan konkret bir adı yazmaqla göstərə bilərsiniz. Misal üçün, Quria bölgəsini Lançuti bələdiyyəsini seçək. Statusda kəndi və qəsəbədə Zemus Şuxutini yazıq. Detallı ünvanda seçimdən əvvəl isə birbaşa əlimizlə konkret adı, məsələn, Kalandaca küçəsi 12-ni seçək. Biznesin həyata keçirilmə yerindən başqa bəyanatçının faktiki yaşama ünvanını, bölgəni, küçəni, bina və mənzil nömrələrini beləsi olduğu təqdirdə göstərərək doldurmalısınız. Şərti olaraq Acara, Batumi şəhəri, Qorqilacı 44, 2-ci mərtəbə, 27-ci mənzili göstərə bilərik. Bundan sonra mütləq grantı yeni biznesə başlamaq yoxsa mövcud biznesi genişlətmək üçün mü istədiyinizi göstərin. Növbəti sahələr vasitəsilə biznes ideyanı formalaşdırmağa başlayırsınız. Xahiş edirik, bəyanata doldurduqda yalnız gürcü simvollarından istifadə edin. Əsas ideya qrafasında maksimum 1500 rəmzdən istifadə edərək öz biznes ideyanız haqqında bizə danışın. Qısa təsvir biznesin başlanğıc kapitalı barədə belə bir şey mövcud olduğu təqdirdə həmçinin biznesə başlamaq üçün səfərbər edilən məbləğ burada həm iştirak üçün lazım olan məbləğ nəzərdə tutulmur, ha belə biznesin fəaliyyəti üçün mülkiyyətdə olan daşınar-daşınmaz əmlak, lazım olan avadanlıq və s. haqda məlumatı əhatə etməlidir. Bundan əlavə, eyni boşluqda istehsal və ya xidmətlər növləri haqda məlumatı da göstərin. Biznes üstünlüyünüzü və innovasiyaları da belə bir şey mövcud olduğu təqdirdə qeyd edin. Tələb olunan grant tələbi adlı sonrakı boşluqda layihəni həyata keçirmək üçün lazımlı məbləği göstərin. Proqram benefisiyarları üçün grantın maksimum həcmi 30 min lari olaraq müəyyənləşdirilib. Ancaq biznesinin fəaliyyət yerinin pilot bölgələrdə, İmeretidə, Qaxetidə, Quriyada, Raçalikumidə və Kvemusvanetidə olan benefisiyarlar üçün 40 min lari olaraq müəyyənləşdirilmişdir. Grant məbləği ilə alınacaq aktivlər qrafasında maksimum 500 rəmzdən istifadə edərək, biznesin fəaliyyəti üçün lazım olan və tələb etdiyiniz grantla almağı planlaşdırdığınız aktivləri təsvir edin. Növbəti damaya basaraq tələb edilən məbləğin xərcləmənin təxmini müddətini seçməlisiniz – həftə. Bundan sonra həmiştirak məbləği sahəsini doldurmalısınız. Həmiştirak məbləği proqramla nəzərə alınmış minimum məbləği nəzərdə tutur. Həmin məbləği aplikant maliyyəni əldə etdiyi təqdirdə öz resurslarından sərf edir. Xahiş edirik, nəzərə alın ki, yeni benefisiyar üçün həmiştirak məbləği grantın minimum 20%-ini, yüksək dağlıq bölgələrdə 10%-ini, artıq proqramımızda mövcud olan benefisiyar üçün grantın minimum 50%-ini,
dağlıq bölgələrdə isə minimum 25%-ni təşkil etməlidir. Xahiş edirik, nəzərə alasınız ki, mövcud benefisiar olaraq həmin proqramın 2015-2018-ci illərdə ən azı bir dəfə maliyyələşdirilmiş idarə edici təşkilat üzvünün hər bir fiziki şəxsi fərdi sahibkar hesab edilir. Beləliklə, ötən ilin müsabiqələrində qrant almış benefisiarlar proqramda iştirak edə bilməzlər. Həmçinin 2020-ci il müsabiqə çərçivəsində müəyyənləşən benefisiarlar da məhdudlaşdırılırlar. Növbəti həmiştirak məbləği ilə alınacaq aktivlər qrafasında maksimum 500 rəmzdən istifadə edərək öz şəxsi resurslarınızla biznesin fəaliyyəti üçün lazım olan bütün aktivləri, yerinə yetirilməsi planlaşdırılan işləri təsvir edin. Bundan sonra yenə daman üzərinə basaraq həmiştirak məbləğinin xərclənməsinin təxmini dövrünü göstərməlisiniz həftələrdə. Növbəti qrafada hədəf bazarda maksimum 750 rəmzdən istifadə edərək məhsulu harada satacağınızı və ya xidməti harada göstərəcəyinizi, habelə potensial istehlakçılarınızın kim olduğunu göstərin. Sonra təxmini gəlirlər qrafasında maksimum 750 rəmzdən istifadə edərək biznes ideyanızı həyata keçirərkən qrantı xərcləndikdən ilk gəliri əldə etməyin təxmini tarixini və fəaliyyət nəticəsində planlaşdırdığınız təxmini illik gəlirinizi mövsumları nəzərə alaraq LARİ-də göstərin. Həmçinin hər bir məhsulun satışından və ya xidmətdən alacağınız təxmini gəliri təsvir edin. Növbəti Bəyanatçının təcrübəsi və funksiya vəzifələri qrafasında maksimum 750 rəmzdən istifadə edərək kvalifikasiyanızı, qabiliyyətlərinizi və praktiki təcrübələrinizi təsvir edin. Biznesin həyata keçirilmə prosesində bilavasitə sizin funksiya vəzifələriniz nədən ibarət olduğunu göstərin. Bəyanatı mərhələvi şəkildə doldurmaq istəyirsinizsə, saytın funksionalı sizə bəyanatın qismən doldurulmuş variantını saxlamaq imkanını verir. Sizin üçün əlverişli bir vaxtda doldurmağı davam etdirə bilərsiniz. Bəyanatı doldurmağı başa çatdırdınızsa, göndərənə qədər ilk növbədə proqramın şərtləri ilə tanış olun. Razılaşdığınız halda bütün qrafaları işarələyin və bəyanatı göndərmək düyməsini basın. Bəyanatı göndərdikdən sonra şəxsi kabinetə daxil olacaqsınız. Həmin kabinetdə şəxsi məlumatlarınız, göndərdiyiniz biznes ideyanız və bəyanat statusunuz görsənəcək. Bəyanat göndərildikdən sonra biznes ideyalarının qiymətləndirilmə prosesi gəlir. Qiymətləndirilmə prosesi başa çatdıqdan sonra seçilən aplikanta biznes planına tərtib etmək üçün təlimlər veriləcək. Növbəti mərhələ biznes planının qiymətləndirilməsini nəzərdə tutur. Bu mərhələni uğurla keçdikdən sonra qaliblər elan edilir və qrantlar verilir. Uğurlar arzulayırıq. Proqram haqqında əlavə məlumat üçün enterprise.gov.gov web saytına daxil olun və ya 15-25 qaynar xəttinə zəng vurun.